Şamaxının Kərkənc tam orta məktəbində şəhid kapitan Nəcəf Şikarovun doğum günündə xatirəsi anılıb. Sözgedən məktəbdə vətənimizin ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olmuş qəhrəmanlarımızın adının əbədləşdirilməsi məqsədilə sinif otaqlarına şəhidlərin adları verilib. Tədbirdə Dağlıq Şirvan Regional Təhsil İdarəsinin rəsmiləri, şəhid ailələri, müəllim və şagirdlər iştirak ediblər. Əvvəlcə şəhid Nəcəf Şikarovun ömür yolundan bəhs edən video çarxı izlənilib. Ardınca çıxış edənlər Azərbaycan ordusunun vətən müharibəsində qazandığı tarixi qələbədən igid oğullarımızın, eləcə də Nəcəf Şikarovun göstərdiyi qəhrəmanlıq və şücaət nümunələrindən danışıblar. Vurğulanıb ki, Füzuli və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla vuruşan Nəcəf Şikarov şəhadətindən sonra 2-ci fəxri xiyabanda torpağı tapşırılıb. Şəhidimizin Ziniyyət və Zəhra adlı iki övladı yadigar qalıb. Vətənin igid oğlu döyüşlərdə göstərdiyi qəhrəmanlıq örnəyinə, mərdlik nümayiş etdirdiyinə görə Qarabağ ordeni ilə həmçinin vətən uğrunda Füzulinin və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Tədbir məktəblərin ifasında ədəbi bədii kompozisiyalarla davam edib. Olmasam da qəhrəman, Şuşa, Kəlbəcər alan, sənin oğlun tapşırıb, səni mənə yol aldı. Məhz onun sayəsində ordumuz zəfər çaldı. Mən başda yengil müəllimə olmaqla Kərkənc Gənc Məktəbinin kollektivinə öz təşəkkürümü bildirirəm. Atamın siniflərinə atamın adını veriblər və onun xatirəsini yada salıblar. Onlara görə çox təşəkkür edirəm. Bu bizim silsilə şəklində keçirilən tədbirlərimizdəndir. Məqsəd şəhid ailələrini, şəhidlərin ev muzeylərini, şəhidlərin həyatını yaxından tanımaq və şagirdlərimizə aşılamaq oldu. Biz sinif otağımıza şəhidimizin adını vermişik və bugün onun anım mərasimini keçirdirik. Bu tədbiri keçirməkdə bizim məqsədimiz budur ki, şagirdlərimiz ibtidai sinifdən vətənpərvər ruhda böyüsünlər, onlar şəhidlərimizi tanısınlar, ürəklərində daim yaşasınlar. Tədbirin ardınca məktəb kollektivi şəhid kapitan Nəcəf Şikarovun məzarını ziyarət edib, ruhuna dualar oxuyublar. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı, Bakı.